Pirallahı rayon icra hakimiyyəti və Yeni Azərbaycan Partiyası Pirallahı rayon təşkilatının təşkilatçılığı ilə Neftdaşları qəsəbəsində 9 noyabr bayraq günü ilə bağlı Bayrağımız qürurumuzdur başlığı altında bayram tədbiri keçirilib. Əvvəlcə tədbir iştirakçıları ümummilli lider Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzüb xatirəsini dərin ehtiramla yad ediblər. Tədbiri giriş sözlü açan Yeni Azərbaycan Partiyası Pirallahı rayon təşkilatı sədrinin müavini, Neftdaşları Neft-Qaz Çıxarma İdarəsinin rəisi Qoçalı Mahmudov bugünlərdə təsis olunmasının 100 illiyini qeyd etdiyimiz üç rəngli bayrağımızın hər bir Azərbaycanlı üçün müqəddəs olmasından, ölkə başçısı Cənab İlham Əliyevin dövlətçiliyimizin inkişafındakı xidmətlərindən danışıb. Hamza məlum Azərbaycanın ilk dəfə istəyirəm bayrağının təsis olunmuşdur və bu gündə o bayrağı biz Azərbaycan dövləti olaraq, Azərbaycan xalqı olaraq onu həmşə başımız üstündə davalandırması üçün sayı üstündə çalışırıq. İndi baxmayaraq, 1918-ci ildə bu bayrağımız təsis oldu, uzun müddət olmasa da bu dünyanın binası üçün bir qalanmamızdır. Biz qısa ömür yaşasa da nəhayət ki, haqq, ədalət öz yerini tapdı. Haqq-ədalət öz yerini tapdı. Artıq bu günləri biz o bayrağı gülürlə öz başımız üstündə qalanmamızdır və onu qoruyur, onun əzəmətliyinə qəhv edir. Yeni Azərbaycan Partiyası Pirallahı rayon təşkilatının sədri Kiməz Şikərov çıxış edərək deyib ki, 1991-ci il oktyabrın 18-də parlament Azərbaycanın dövlət müstəqilliyi haqqında konstitusiya aktı qəbul edib və bununla da Respublikamızın müstəqilliyi bərpa olub. Qısa müddətdə müstəqil Azərbaycan siyasi, sosial, iqtisadi, mədəni sahələrdə böyük nailiyyətlər qazanıb. Sədr bildirib ki, ilk dəfə 1918-ci il noyabrın 9-da Azərbaycan Xalq Cümhuriyyətinin Nazirlər Şurasının icrasında üç rəngli bayrağımızın dövlət rəmzi kimi qəbul edilməsi barədə qərar verilib. Müstəqilimiz bərpa edildikdən sonra üç rəngli bayrağımız ilk dəfə olaraq 1990-cı il noyabrın 17-də Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Heydər Əliyevin təşəbbüsü və rəhbərliyi ilə keçirilən sesiyada Muxtar Respublikanın dövlət bayrağı kimi təsdiq olunub. 1991-ci il fevralın 5-də Azərbaycan Respublikasının Ali Soveti Azərbaycan Respublikasının dövlət bayrağı haqqında qanun qəbul edərək onu dövlət bayrağı elan edib. 2009-cu il noyabrın 18-də isə Prezident İlham Əliyevin sərəncamına əsasən 9 noyabr bayraq günü elan olunub. Sovet İttifaqı dağıldıqdan sonra 1991-ci il oktyabrın 18-də Respublikanın qanunvericilik orqanı olan Azərbaycan Ali Soveti Parlamenti dövlət müstəqilliyi haqqında konstitusiya aktını qəbul etdi və bununla da Respublikamızın müstəqilliyi bərpa olundu. Həmin vaxtdan bəri xalqımız azad yaşayır, öz milli dövlətini möhkəmləndirərək inkişaf etdirir. 1991-ci fevralın 5-də Azərbaycan Respublikası Ali Soveti Azərbaycan Respublikasının dövlət bayrağı haqqında qanun qəbul edərək onu dövlət bayrağı elan etmişdir. 2009-cu il noyabr ayının 18-də isə Azərbaycan Respublikasının prezidenti möhtərəm Cənab İlham Əliyevin sərəncamına əsasən 9 noyabr bayraq günü elan olunmuşdur. Yeni Azərbaycan Partiyası Pirallahı rayon təşkilatının sədri Kiməz Şikərov partiyanın ictimai siyasi həyatında fəal iştirakına görə rayon təşkilatının bir qrup üzvünü Fəxri Fərmanla təltif edib. Tədbir tanınmış incəsənət nümayəndələrinin iştirakı ilə konsert proqramı ilə davam etdirilib. Cəbrə Məmmədov, Rövşən Nurəddinoğlu, Orxan Əlxanlı, Səs TV.